Gəncə şəhəri 16 nömrəli tam orta məktəbin tarix müəllimi Rəşad Məmmədov Füzuli istiqamətində gedən döyüşlərdə şəhid olub. Biqaz xəbər verir ki, bunu Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr sektorunun müdürü Cəsarət Valihov Facebook'da yazıb. O bildirib ki, Rəşad Məmmədov 2018-ci ildə müəllimlərin işə qəbul üzrə müsabiqədə 51 bal toplamışdı və Gəncə şəhər 16 nömrəli tam orta məktəbdə tarix müəllimi təyin olunmuşdu. Allah rəhmət eləsin.